məməllər inşaat səviyyəsinə görə ən yüksəyə sayılır. Nədən? Çünki baş beyin yarımşa qabığı onlarda o qədər güclü inşaat edib ki, onlar xarici bütün qıcıqları, qabiliyyəti qıcıqları yüksək səviyyədə analiz edir, sintezi gətirir və ətrafda gedən proseslər daha yaxşı dərk edir ki, onların ətraf bütün asılılığı nə olur? Daha azdır. Daha azdır. Bir də deyirəm, onların benzində həm də baş beyin yarımşa qabında şırı və qıcıqları rast gəlinir, əksəriyyətində boyun fəqirlərinin sayı 7-dir. Orta qulaqda 8 zindan üzəngi birində, ikisində 6 eşitmə sümünə rast gəlinir. Bu yalnız məməlinin xüsusiyyətidir. Başqa şiirdə yoxdur belə bir şey. Mimika əzəllər yalnız məməllər üçün spesifikdir. Amma mimika əzəllər harada rast gəlinir? Yalnız primatlarda rast gəlinir. Harada rast gəlinir? Primatlarda rast gəlinir. Və bunun bir sinifidir. Bu sinifin bir nümayəndəsi. İnsan, aynı məsələ ki, bura aiddir, o bioloji yox, biososial varlıq adlanır. Nədən? Çünki onun inşafı həm bioloji, həm də sosial amillərin insanını həyata keçirilir. Və bunlar antropogenezdə hamısı deyilib. Onun insan biososial varlıqdır. Cəmiyyət halında yaşayır. Təhsil biolojidir. Bioloji varlıq olaraq. İnsanda bütün canlılara məsul olan xüsusiyyətlər rast gəlinir, böyümə, inşaat çoğalma, tənəffüs, qidalanma, enerji yaratmaq, qızığı qəbul etmək. Amma insan həm də sosial varlıqdır. O cəmiyyət halında yaşayır. Və bunlar antropogenezin keçəndə biz bunlara demişik. Balalığın olması yalnız məmələr üçün spesifikdir. Hamısında yox, iki məmələrdə yoxdur. Cift, ciyə, plasenta ilə bağlılıq deməkdir. Plasenta, bunlar hamısı harada rast gəlir yalnız? Yalnız məməllər üçün spesifikdir. Yalnız məməllər üçün spesifikdir. Və bunların hər birinə biz prinsip etibarilə aromorfos kimi baxa bilərik. Çünki hamısı bir şeyə xidmət edir. Hər seyrəsini yüksəşi doğru aparmaq. Ona görə mənə deyəndə ki, bu qədər sinifdən aryalı ən geniş olan stoyrinin temperatı var. Amma ekoloji cəhətdən mənə desələr ki, aryalı ən geniş olan, təbii ki, mən orada bakteriyla götürəcəm. Nədən? 20-30 dəqiqədən bir bölünür. Çox qəribədir. Stoyrda yaşanan aryalı çox kiçikdir. Çünki o harada geçsə, mayalama prosesini keçməsindən qayıtmalıdır. Suya. Suya qayıtmalıdır. Quşlarda döş, bel, oma tam hərəkətsizdir. Bel, oma qürü fərqlənmə hissəsi birləşir, məhkum oma sümünə bilə gətirir. O, havanın təzliqinə tab gətirmək üçün lazımdır. Amma quşdan fərqli olaraq məməldə boyun həm hərəkətdən hərəkətsiz sümünlərdən, döş yarım hərəkətli, bel yarım hərəkətli, oma hərəkətsiz, yüzdür, rüdümet hərəkətsiz sümünlərdən təşkil olunur. Yəni, 5 şöbədir. Ətraflarda, bəzilərində, məsələn, bayna kimlərdə arxaya tərəflər reduksiya vuruyor. Onların buyruğu ətrafdan kənar hərəkət orqanı sayılır. Kimin? Baynanın. Onlarda nə bud, nə baldır, nə baxmaqları deyilən anlayış yoxdur. Çanaq sümüyü rudimet alınadır. Kimdə? Bayna kimlərdə. Və üç sinifdir. İlk məməllər, kisəli məməllər, öbür də plasentalı məməlləri. Plasentalı məməllərin ən qədim dəstəsi həşərat yerlər dəstəsidir. Onların baş bir yəmkə qanında şirin məqlişi yoxdur. Ona görə də onlarda şəhsi refleksiyyə yaratmaq mümkün olmur. Belə ilə biz bu imkanımız daxilində heyvan təkamını iftarlardan başlayıb gəhdi çıxatdı quşlar məməllərə. Və bu sxəmçəsində göründüyü kimi çox şeyi izah etmək olar və olur. Sağ olun. Allah elinizə rüzü bərəkət versin. Eliniz işıqlı, nurlu olsun. Tanrı Türk'ü qorusun.